Yuxusuzluq, arıqlama və halsızlıq olarsa, xüsusən diqqətli olun. Bu problem ciddi fəsadlar yaradır. Zəhərli zob nədir və ölümə gətirib çıxara bilərmi? Suallarımızın hamısını Grand Hospitalın endokrinoloqu Arzu Əyibova cavablandıracaq. Saçın dökülməsi də bu xəstəliyin əlaməti ola bilər. Bəs zob xəstələri qidalanmada nəyə diqqət etməlidirlər? Bu problemə niyə qadınlarda daha çox rast gəlinir? Qalxanvari vəzin problemləri hamiləlikdə hansı təhlükələri yarada bilər? İzləyin ki, zob həyatınızı zəhərləməsin.